Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Səs TV-nin canlı yayımında açıq söhbət analitik informasiya proqramıdır. Son bir həftə ərzində paytaxtda ardıcıl intiharların baş verməsi ictimaiyyətdə böyük narahatlıqla qarşılanıb. İnsanlar tez bir zamanda mövcud durumdan çıxış yolu tapmağın zəruri olduğunu bildirirlər. Təbii ki, mövzumuz da bu istiqamətdə olacaq. Bununla bağlı studiyamızın qonaqları var. Qonaqlarım Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi İlahiyyət Şalim Hacı Şahin Həsəndir və psixoloq Cəmilə Hacıyevadır. Həkinizi xoş gördük. İstəyədim, Cəmilə xanım, sizdən başlayaq. Ümumiyyətlə, sizcə intiharların sayının artması nə ilə bağlıdır? Buna aydınlıq gətirərdiniz, daha sonra mövzunu davam etdirərdik. Mən Cəmilə Hacıyeva, verilişə dəvət etdiyiniz üçün minnətdaram. Təbii ki, son günlər intihar hadisəsi hər birimizi üzür və çox üzücü bir halda artması. Bu son günlər ərzində intiharların artmasının səbəbinin təbii ki, karantinlə bağlı çox əlaqəli yönləri var. Bununla yanaşı işsizlik və yaxud ailə daxili münaqişələrin sayı, bəzən mənə müraciət edənlər sayı da demək olar ki, artıb. Çünki ailə daxili münaqişələr artır və yaxud işsizlik özünü göstərir, çox insan maddi sıxıntılar yaşayır və bununla bağlı olaraq bu intihar faktları artır, təəssüf ki. Bununla yanaşı təbii ki, həmin insanların psixoloji sorunları bir müddət davam edir və davam etdikdən sonra bu özünü bürüzə göstərir. Təbii ki, birdən-birə olmur bu hadisələr. Zamanla bu 4 mərhələ keçir, belə deyim, bunu ətraflı mən sizə izah edəcəm. Hansı mərhələlərdə ilə toxunardır o məqamları? Bu əslində krizis mərhələsidir. Bu krizis mərhələsi 4 mərhələdən ibarətdir. Yəni, bu krizis mərhələsinin birinci mərhələsində, birinci hissəsində daha doğrusu, həmin insan bir problemlə qarşılaşır və gözlənmədiyi anda həmin problemlə üzləşir. Üzləşdiyi üçün artıq ona çıxış yolları axtarmağa başlayır. Təəssüf ki, burada çıxış yolları tapmadığı zaman ikinci mərhələyə keçid edir. İkinci mərhələyə keçid etdiyindən sonra hər yolu tapa bilmir və daha da psixoloji vəziyyəti gərginləşir. Gərginləşdikcə depressiya, özünə qapanma, aqressiya artır. Üçüncü mərhələdə təbii ki, söylədiyim kimi, bu aqressiyalar artır və zaman keçdikcə bu depressiya özünü büruzə verir. Təbii ki, burada çoxlu psixoloji problemlər, sorunlar saymaq olar. Hər insanda fərqlidir. Biz ümumi danışırıq burada sadəcə. Dördüncü mərhələ isə çox təəssüf ki, həmin insan çıxış yolu tapa bilmədiyini düşünür, özünə qapanır, yalnızlığa qapılır və bu zamanda... Ən asan yolu seçməyə çalışır. Bəli, ən asan yolu seçməyə çalışır. Təəssüf ki, o anda o daha düzgün düşünə bilmir, məsələlərə daha düzgün tərəfdən yanaşa bilmir və bu yüzdən psixoloji dəstək almalıdır həmin insanlar. Bu dördüncü mərhələsində çox təəssüf ki, həmin insanlar çıxış yolunu intiharda seçirlər. Çünki təbii ki, bunun səbəbləri də mən izah edəcəm sizə, nə səbəblərdən yarana bilər. İnşallah verilişin gedişatında, yəni məsələləri toxunarıq. Hacı, sizdən soruşmaq istəyirəm. İlk olaraq İslamın intihara münasibəti haqqında fikirlərinizi bilmək istəyərdik. Maraqlıdır bu barədə. Buyurun, işləyiniz. Bəli, məlum olduğu kimi dinimiz insanın canını insana əmanət olaraq qəbul edir və bu əmanəti sahibinə qaytarmaq önəmlidir. Hansı şəkildə qaytarmaq? Yəni, insan öz canına qəsd etməklə faktik olaraq əmanətə xəyanət etmiş olur. Ona görə də dinimizdə intihar günahdır və Quranda da qeyd olunur ki, özünüzü öldürməyin. Psixoloq danışacaq intiharı doğuran səbəblərdən. Bunun bir məsələni qeyd eləmək istəyirəm ki, statistik rəqəmlər onu göstərir ki, intiharlar sırf sosial problemlərlə bağlı olmur. Bəli, sosial problem ilkin səbəb ola bilər, amma daha çox mənəvi psixoloji problemlərlə əlaqəlidir. Çünki hətta inkişaf etmiş dövlətlərdə intihar statistikası çox yüksəkdir. Mən düşünürəm ki, bu kompleks səbəblər var intiharı doğuran. Əlbəttə, mən mütəxəssislərdən də işitmişəm ki, dəqiq səbəb söyləmək olduqca çətindir. Olduqca ümumiyyətlə mürəkkəb bir məsələdir intihar məsələsi. Dəqiq, konkret səbəb göstərmək mümkün olmur. Amma hər bir halda mən həyatda qarşılaşdığım hallar olur. Bəzən psixologlarla yanaşıb bu kimi mövzularla bağlı ilahiyyatçılara da müraciət edirlər. Əsasən, həyat haqqında insanların düzgün təsəvvürə malik olmaması bəzən səbəb olur. Həyatdan gözləntilərin həddən artıq çox olması, həyatın ideallaşdırılması. Bəs burada hacı, günahkar kimdir? Mən düşünürəm ki, burada tərbiyyə faktoru var, ümumiyyətlə, cəmiyyətin məsələlərə yanaşması mövzusu var. Biz həyatı problemləri ilə sevməyi bacarmalıyıq. Bunun üçün də buna uyğun həyat fəlsəfəsinə sahib olmalıyıq.
Biz hətta bəzən dualarımızda deyirik, bütün arzularına çatasan, 100 yaşayasan, bu dualar həyata keçməyəcək dualardır. İnsan həyatda bütün arzularına çata bilməz. Biz uşaqlıqdan övladımızı həyatın reallıqları ilə tanış etməliyik. Çünki həyat həddindən artıq ideallaşanda, sonra gözləntilər özünü doğrultmayanda insan depressiyaya düşür, insan ruhi sarsıntı keçirir. Bəzən gözləntiləri həddindən artıq fantastik olur, yəni sanki cənnətdə yaşamaq arzusu, xəyalpərəstlik və bu reallıqda özünü doğrultmur çox zaman. Amma biz anlamalıyıq, dinimiz də bizə bunu deyir ki, biz sınaq dünyasındayıq və sınağın mahiyyəti nədir? Hər bir həyat çətinliyi bizim daxilimizdə olan müəyyən gizli potensial istedadları üzə çıxartmaq üçündür. Misal çəkirlər ki, məsələn, bir insan istəyir suda üzməyi bacarmaq üçün, nəzəri bilgilər ona kifayət eləmir. O su ilə mütləq mübarizə aparmalıdır ki, daxilində onun o üzmək potensialı üzə çıxsın. Eləcə də həyat çətinliklərini biz araşdırdıqda hikmətini tapmalıyıq. Həyat çətinlikləri bizi yetişdirmək üçün, formalaşdırmaq üçündür. Hər bir situasiyada adekvat mövqe tutmağımız üçündür. Yəni, bir kamil insan olmaq üçün, kamillik yolunu qət etmək üçün insan mütləq və mütləq çətinliklər çəkməlidir. Quran da buyurur ki, ləqəd xələqnəl insana fi kəbəd. Biz insanı çətinlikdə yaratdıq. Yəni, bu çətinlik insanı əzmək üçün deyil, insanı yolundan saptırmaq üçün deyil, əksinə insanı gücləndirmək üçündür. Və çətinliksiz, problemsiz həyat da yorucu ola bilər. Biz bəzən alternativləri görmürük. Biz istənilən halda hər bir çətinliyin içində bir asanlıq var, çıxış yolu var. Məsələn, ali məktəbə uşaq qəbul olunursa, bunu izah eləmək lazımdır ki, dünyanın sonu deyil. Bəzən valideynlər buna səbəb olur ki, sən qəbul olmaqsan, baxarsan, məsələn, təhdidlərlə rastlaşır, ona görə böyük bir sarsıntı keçirir. Anlatmaq lazımdır ki, bəlkə sən elə bu sahədə uğurlu olmayacaqdın, həyatın öz qanunları var. Bəlkə də öz istedadını başqa sahədə, yaxud da növbəti şans olacaq. Yəni, həyatda valideynlərin də, ailələrdə də, övladlara münasibətdə həyat haqqında ilk növbədə mən deyirəm ki, fikrimcə belə düşünürəm ki, düzgün təsəvvür formalaşdırmaq lazımdır. Aynen. Ki, sonra həyatın o sərt reallıqları ilə üzləşəndə insan sapmalara məruz qalmasın. Aydındır. Bizi çoxsalı izləyicilərimiz izləyir, təbii ki, canlı yayınlarına veriliş. Cəmrə xanım, çoxlarına da maraqlıdır ki, bəs insanları, yəni intihara sövq edən amillər hansılardır? Təbii ki, burada ümumi danışmaqlar, çünki hər insanda fərqli-fərqli situasiyalar var, hər insanda fərqli yanaşma tərzləri var. Ən çox din tərəfdən baxılanda da söyləndi, tələbə məsələn universitetə imtihan verir və valideyn o qədər təzyiq göstərir ki, həmin tələbə artıq universitetə qəbul olmadığında çox böyük depressiyaya girir. Depressiyaya girdiyi zaman isə çıxış yolunu, ən sadə çıxış yolu olan intiharı seçir. Bundan əlavə bir neçə nümunələr çəkəcəm. Ətrafdan təzyiq, qınaq olduğu zaman bu insan özünü intihara sövq edir və yaxud hər hansı bir səhv etdiyində belə özünü günahkarlıq hissi hissinə qapılır və bu zamanda intiharı çıxış yolu hesab edir. Təhdidlər, tənqidlər, bunlar insanı belə deyim də, intihara sövq edən... Özünə qapanma hallarını gətirib çıxarır, bəli. Bəli, bəli. Həmin insanın özünə qapanma, yalnızlıq duyğusunu artırır. Çünki həmin insan düşünür ki, mən yalnızam, heç kəs mənə dəstək deyil. Təbii ki, intihara bəzən də diqqət çəkmək üçün yanaşan insanlar da var, yəni psixoloji yöndən əhatəsindəki insanları diqqət mərkəzinə çəkmək üçün bu yolu çıxış yolu hesab edirlər, yəni sui-qəst belə deyək. Ona görə də burada çoxlu situasiyalar saymaq olar. Bundan əlavə, ailə daxili münaqişələrdə də xanım və yaxud bəy, hər hansı bir anlaşılmazlıq, konfliktlər yaranırsa, bu zamanda həddindən artıq olduğu zaman, bu zamanda intihara səbəb olan faktorlardan biridir. Belə sual vermək istəyərdim sizə. Bu intihara meyilli şəxsləri, yəni yaxınları, doğmaları necə yardım edə bilər yəni? Təbii ki, intihara ilk öncə sövq edən insan bu dediyim 4 mərhələsi müddətində 4 mərhələ keçirir və bu 4 mərhələdə ona valideynləri, ailə üzvləri çox mənəvi olaraq dəstək ola bilər. Bəlkə də o dəstək olaraq çox böyük bir psixoloji yardımçı ola bilər. Bundan əlavə sadəcə həmin insanları anlamaq, həmin insanları dinləmək, həmin insanların fikirlərinə hörmətlə yanaşmaq ən birinci faktordur. Çünki elə insanlar var ki, problemlərini heç kəslə bölüşə bilmir, danışa
yaşaya bilmir. Çünki qınaq obyekti olmaqdan qorxur. Bundan əlavə günahkar hissinə qapılmaqdan qorxur və s. və ilaxır saymaq olar. Yəni bir növ ətrafdan təcrid olunur, yəni özündə. Bəli, çünki ətraf təbii ki, günahları özündə görür. Bəli, dini baxımdan yanaşılan zaman da bu söz vurğulandı ki, ətraf mühitin həmin o psixoloji amillərə çox böyük bir təsiri var. Ətraf mühit əgər mənfi təsir göstərirsə həmin şəxsə, bu təbii ki, intihara sövq edən səbəblərdən ola bilər. Təbii ki, bu kiminə görə asan çıxış yolu ola bilər, dini baxımdan düzgün yanaşılma ola bilər, yanaşılma olmaya bilər, amma bu psixoloji yöndən həmin insanın həddindən artıq sarsındı, həmin insanın həddindən artıq depresiya, psixoloji vəziyyətinin gərgin olmasından irəli gəlir. Biz həmin insanları müraciət edilən zaman bəzən olur, biz elə müraciətlər olunur ki, həmin insan artıq o yolu seçmək istəyir, çıxış yolu tapa bilmir. Biz həmin insanlara psixoloji yardım edərək onlara öz dəstəyimizi verə bilirik. Öz nəticəsini verir mi? Təbii ki, öz nəticəsini verir, çünki həmin insanlar hər şeydən öncə anlaşılmağa, dinlənməyə, həmin insanın fikirlərinə hörmətlə yanaşmağa ehtiyacları var. Aynen. Çünki ailələrin, ailə üzvlərinə onların danışdığı zaman bəzən sərt reaksiya verirlər. Reaksiyalar başqa cür olur. Bəli. Hacı, ümumiyyətlə soruşmaq istəyirəm. Yəni, Quranda insanları intihardan çəkindirən, intiharın yəni günah olması ilə bağlı hansısa fikirlər mövcuddurmu? Bilirsiniz, Quran bəzi mövzulara birbaşa toxunur. Bəzən sadəcə bir dolayısın, fərqli həyat fəlsəfəsi təqdim edir insanlara. Psixologumuzdan tam razıyam ki, biz ictimai rəydən asıllıq bəzən insanları həddindən artıq başqalarının fikirlə hesablaşmağın nəticəsində insan bu kimi addımlara əl atır. Ümumiyyətlə, övlad tərbiyə edərkən əsas amillərdən biri, diqqət edəcəyimiz, önə çəkəcəyimiz məsələlərdən biri müstəqil şəxsiyyət formalaşdırmaqdır. Nə deyərlər prinsipinə yaşayan insan, heç şübhəsiz ki, cəmiyyətdən asılı vəziyyətdə olacaq və cəmiyyət də daim baskı altında saxlayır insanları. Qınamaq asandır, məsələn, hər bir səhv hərəkətinə müəyyən bir ad qoyulur. Cəmiyyətdə, istənilən cəmiyyətdə bu kimi hallar var. Ona görə də hətta övlad tərbiyəsi zamanı, məsələn, düzgün tərbiyə həddindən artıq çox təşviq və tənqid etməməkdir. Hər bir yaxşı işinə dərhal mükafatlandırmaq, hər bir pis işinə görə övladı dərhal tənqid etmək, nəticədə onda ictimai rəydən asıllıq xüsusiyyəti yaradır. Siz o adətən öyrəşib yaxşılığına görə mükafat almağa valideynlər tərəfindən və bəzi hallarda cəmiyyət ona adekvat davranmayanda, onun uğurlarına adekvat reaksiya verməyəndə sarsıntı keçirir ki, mənə dəyərləndirmirlər. Və yaxud da əksinə, həddindən artıq çox tənqid olunan uşağın da şəxsiyyəti zədələnir. Ona görə Peyğəmbərimiz buyurur ki, əkrimu əvladəkum, övladlarınıza saygı göstərin, hörmət göstərin. Qarşında dayanan bir şəxsiyyətdir. Sənin oyuncağın deyil. Sən ona bioloji baxımdan valideyn də olsun, artıq insandır və onunla bir şəxsiyyət kimi, müstəqil insan kimi davranmalısın. Yəni, dinimiz bu kimi yanaşmaları irəli sürür. Bundan əlavə bir məsələni də qısa işarə edim. Ailədə övladlara məhəbbət göstərsə valideynlər, sonradan uşaqlar kənarda məhəbbət dilənməyəcəklər. Ümumiyyətlə, Hacı, bəzi valideynlər niyə məsələn öz övladlarına qarşı laqeyd münasibət bəsləyir? Yəni, onlar düşünmürlər ki, yəni, bu cəmiyyətə buraxıldığı halda cəmiyyət onu başqa istiqamətə də yönəldirə bilər. Tamamilə düz deyirsiniz. Bilirsiniz, bəzən diqqətsizlik olur, bəzən başqa məsələləri uşaq tərbiyəsindən daha önə çəkilir, lazımsız məsələlərə daha çox əhəmiyyət verir. Bilirsiniz, sevgi mühitində böyüyən uşaq kimlərdənsə, mən belə deyim də dırnaq arası deyək, sevgi dilənməz. Sevgi ilə tam təmin olunan, belə demək mümkünsə, ailədə övlad başqalarından diqqət olmaz. Təbii ki, cəmiyyətdən diqqət olmaq müəyyən həddə başa düşüləndə, amma bəzən mən o qədər həssas insanlar görürəm ki, zərrə qədər hansısa kiminsə etinasızlığı onun üçün həyatda bir problemə çevrilir. Bu ona göstərir ki, bəlkə çox hallarda ailədə onu tam sevgi ilə təmin etmək ilə deyir, gözü acdır cəmiyyətdən o sevgini umur və o qarşılığı görməyəndə belə problemlərlə də qarşılaşır. Cəmil xanım, belə bir sual vermək istəyirəm. Mediada intihar xəbərlərinin, yəni xüsusi agiotaj işıqlandırılmasına münasibətiniz necədir? Yəni, sizcə bu xəbərlər necə təqdim olunmalıdır? Elə bu mövzuya toxunmaq istəyirdim. İlk öncə bu intihar faktlarının paylaşılmasına mən öz psixoloji yönündən baxaraq düzgün yanaşmıram. Çünki bunlar... Yəni, gəlin etiraf edəcək, bəzi xəbər saytları var ki, öz auditoriyasını çoxaltmaq üçün belə başlıqlar verirlər, yəni insanları özünə... Amma bəzən görürsünüz ki, yanlışlıqlar yox. Təəssüf ki, bu reklam amaçlı bu işlərə yanaşan insanlar da var. Yəni, mən bunun sosial mediaya yansılmasına düzgün yanaşmam. Çünki bu, digər bir psixoloji sorunu olan, intihar düşüncəsi olan insana bir addım atmasında bir stimuldur, bir dəstəkdir. Və həmin insan düşünür ki, bu
bu addımı atıbsa, mən də bunu edə bilərəm və mən də bu addımı ata bilərəm və son günlərdə fikir verirsinizsə, ard-arda gələn intiharların sayı artır və bu ona göstərir ki, bu sosial mediada əgər bu xəbərlər qlobal vəziyyətə gətirilməsə, həmin insanlar da bunu düzgün hesab etməzlər. Bəzən elə insanlar düşünür ki, o intihar edib düşüncələrindən və mənfi fikirlərindən qurtulur, amma bu düzgün yanaşma deyil. Əslində, intihar edən şəxs özündən də deyil, ən çox onu yoran düşüncələrdən, yaşadığı problemlərdən, yaşadığı həyat tərzindən, onlardan qurtulmaq istədiyi üçün bu çıxış yolunu seçir. Çox təəssüf ki. Amma bunları sosial mediaya yansıtmaq məncə düzgün deyil. Nə qədər bu xəbər saytları olsun, bunları qloballaşdırsa, hətta o gün bir xəbər saytında bir video qarşıma çıxdı. Sırf intihar edən şəxsin xanımın videosu yayılmışdı. Çox üzücü bir haldır ki, onun arxasını, nə qədər insan o izləyir onu və kimisə dediyim kimi ona baxır və düşünür ki, bu doğru bir addımdır. Cəmiyyətə, yəni... Eləsi var, yəni baxır fikirləşir ki, mən də bu addım ata bilərəm. Eləsi var, amma ürəyə zəif, xəstə insandır, baxır, stres keçir. Bəli, bəli. Yəni, bu cəmiyyətimizə çox mənfi təsir göstərir. Həmçinin o intihara düşünən insanı da buna sövq edir. Ən əsası, bunları biraz xəbər saytları və yaxud qloballaşdırmasalar, biraz bunlar geridə qalsa, məncə düşünürəm ki, mənfi təsirləri çoxdur. Həm intihara sövq edir, həm də ki, insanlarda həqiqətən çox psixoloji problemi yaradır. Və hətta valideynlərdə də bu yaxınlarda bir danışanımla işləyirdim. O xanımın ailəsi mənə söylədi ki, uşağımız deyir, baxır ona, yəni yeni yetmədi, bəli. Baxır ona və düşünür ki, belə bir hadisə baş verib. Artıq onu düşünməyə başlayır. Niyə cəmiyyətimiz, niyə yeni yetmələr, niyə və yaxud digər insanlar buna baxıb düzgün hesab etsinlər? Düzdürmü? Yəni, mən belə düşünürəm. Mən psixoloji yöndən baxaraq belə yanaşıram məsələyə. Hacı, belə bir sual vermək istəyirəm. Yəni, bəzi insanlar intiharı, yəni dırnaq arası Allahın qisməti ilə əlaqələndirirlər. Bu haqda nə deyə bilərsin? Ümumiyyətlə, İslam dinində bu anlamda qismət yoxdur. Yəni, alın yazısı, Allah belə təqdir etmiş. Yəni, dəfələrində biz bunu şahid olurum. Bəli, öz taleyinin müəllifidir. İnsanın gələcəyi onun öz əməllərindən asılıdır. Dinimizdə də alın yazısı anlayışı yoxdur. Yəni, bu kökündən səhvdir. Əgər insan alın yazısına məhkum bir varlıqdırsa, o zaman cəza mükafatın anlamı olmaz, məsuliyyətin anlamı olmaz, ümumiyyətlə, dinin anlamı olmaz. Çünki din seçim ixtiyarı verir insana. Biz insana doğru yolu göstərdik. İstər şükür etsin, istər nankör olsun. Bu kimi ayələr var Quran-ı Kərimdə. Yəni, mən düşünürəm ki, bu din haqqında ən yanlış fikirlərdən biri budur ki, Allah onsuz da belə yazmışdı. İnsan əcəlini tezləşdirib uzaqlaşdıra bilər. İnsanın başına gələn hadisələr öz əməllərindən asılıdır. Quranda da qeyd olunur ki, başınıza gələn bütün müsibətlər əməllərinizin nəticəsidir. Ona görə insan məsuliyyət hiss eləməlidir üzərində və haradasa xəta etdiyi də psixoloq qeyd elədi siz, çox lazım məqamlara toxunuldu. Bir də günahkarlıq hissidirsə, insan Tanrı tövbə qapısı açıb. Tövbə deyildiyi də bəzələrinin düşündüyü kimi hansısa bir mərasim nəzərdə tutulmur. Kimsə yığışsın, biri Quranı əl bassın. Bu yanlış tövbədir. Tövbə yəni insan səmimi olaraq səhvlərini Allahın üzründa etiraf etsin və o yükdən azad olunsun. Allah istənilən insanı öz qapısına dəvət edir. Heç bir insana məyus ol demir. Yəni deyir ki, ey günah özünə zülm edən bəndələrim. Bəndələrin müraciəti özü bir nəvaziş var onun içində. Yəni, sanki ata oğluna deyir, övladım, oğlum. Günahkarlara belə müraciət edir, deyir, Allahın rəhmətindən məyus olmayın. Allah bütün günahları bağışlayandır. Yəni, günahımız nə qədər böyük olsa belə, bizim etiraf imkanımız var. Kiməsə deməyimizə də ehtiyac yoxdur, kiminsə xəbər tutmasına da ehtiyac yoxdur və bu günahkarlıq hissi də bizi müşahidə eləməməlidir. Biz Allaha yönələrək bağışlanmaq diləyərik isə Allah tez bağışlayandır, çox mehribandır. Allahı da biz bəzən bir sərt nəzarətçi kimi təqdim edirik, sanki insanların səhvini axtarır, xətasına görə cəzalandırmağa tələsir, amma bu tamamilə yanlışdır. Quran başdan başa Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə belə başlanır. Hətta əzab ayələri belə, mən deyərdim ki, təxminən bizim nə oxşayır? Bir ananın fəryadını oxşayır. Sanki ana övladını evdən yola salında, deyir, ehtiyatda ol, maşın yolu keçəndə filan. Cəhənnəm haqqında danışılan ayələr də təhdid deyil, əksinə xəbərdarlıqdır ki, diqqətli olun ki, yanmayasınız, özünüzü oda atmayasınız. Yəni, din də bu şəkildə çatdırırlarsa insanlara, insan həmişə bir dayaq nöqtəsi tapar Allahın üzrunda və ən çıxılma situasiyalarda anlayar ki, çıxış yolu var, bağışlanmaq yolu var, etirafla. İnsan yüngülləşir.
keçir və həyatına davam etməlidir. Ən böyük günah deyirlər Allahın rəhmətindən ümidsizlikdir. Ən böyük günahlardan biri də ən azı. Yəni Allahın rəhmətinə həmişə ümidvar olmalıyıq və bilməliyik ki, o qüdrətlidir. O bizim əlimizdən tutacaq və yıxılanı qaldırmağa qadirdir əlbəttə. Cəmilə xanım, bəs sosial şəbəkələrdə, məsələn, psixoloqlar, yazarlar və digər adiyyatı adamlar intiharın qarşısını almaq üçün insanları belə fikirlərdən yayındırmaq üçün nə edə bilərlər? Yəni? Məsələn, məqalələr yazaraq, bu yöndə insanlara müsbət təsir edəcək yazılar paylaşaraq, insanlarda psixoloji olaraq dəstək verəcək paylaşımlar etməlidirlər. Mən belə düşünürəm, yəni istər din baxımından, istər psixoloji baxımından, yəni insanları maarifləndirmək lazımdır. Çünki mən düşünürəm ki, bu mənim hər zaman söylədiyim bir fikirdir. İnsan bilmədiklərini öyrənməli, bildiklərini paylaşmalıdır. Yəni biz də insanları maarifləndirməliyik ki, insanlar bu səhv addımdan, bu yanlış addımdan çəkinsinlər. Və bir əsas mövzuya toxunmaq istəyirəm. Əsasən fikir verirsinizsə, son dönəmlər mən oxudum xəbər saytlarında nə üzrə bunlar baş verib. Xanımların tərk edilmə qorxusuyla yaranan, yəni bir münasibətdə bəli, ayrılıqlar. Bunu yəni qarşı tərəfin tənqidi, qarşı tərəfin təhqiri, qarşı tərəfin onu qorxutması, belə deyim, onun şantajı. Bu da insanları intihara sürükləyən səbəblərdən biridir ki, yəni belə deyim, dini baxımdan da təbii ki, yanaşacaqlar. Yəni bəzən biz görürük ki, tez ailə qurmalar baş verir. O da yəni ki, buna yol aça bilər. Bəli, bəli, istəmədiyi insanla ailə həyatı qurmaq belə buna bir başlanğıc ola bilər. Bəli, valideyn, hər zaman söyləyirəm, valideyn rəssamdır. Uşaq isə portret. Valideyn nə rəsm çəkirsə, o uşaq da odur. Yəni təbii uşaqlar mələkdir. Bir belə deyim, necə deyim sizə? Bir körpə bir varlıqdır və o həyatda hələ heç nə görməyib. Valideyn isə onun rəssamıdır. Valideyn onu hansı yöndə tərbiyələndirsə, hansı yöndə istiqamətləndirsə, doğrularında, yanlışlarında, yanında olsa, öz güvənli bir şəxsiyyət formalaşdırsa, o uşaq gələcəkdə səhv addım atdığı zaman belə doğrunu aydınlaşdıra biləcək. Səhvlər insanlar üçündür və biz bu səhvlərdən önəmli olan nəticə çıxarmaqdır və o səhvi dəfələrlə təkrarlamamaq əvəzinə biz o səhvdən yaxşıca bir nəticə çıxarmağı bacarmalıyıq. Belə bir sual da var. Yəni sosial şəbəkələrdə yəni bu xəbərlərə yəni marağın olması nədən xəbər verir? Yəni insanlar belə xəbər görən kimi yəni o saat onu oxumağa meyllidir, amma digər məsələn elmi bilikli məsələn yazılara az üstünlük verirlər. Bu maraq nədən qaynaqlanır? Təəssüf ki, belə saytlarda, xəbər saytlarının baxış sayını görür və bizim yazdığımız məqalələrin sayını görür. Bu çox üzücüdür və arada çox böyük bir fərq var. Təəssüf ki, insanlarda bu daha maraq yaradır. Bu da onların yaşantısından, dünya görüşünə və məsələlərin yanaşma tərzindən asılıdır. Amma təbii ki, bizi izləyən, bizim məqalələrimizi oxuyan çoxsaylı sağlam düşüncəli insanlar da az deyil. Yəni, bunları da unutmayaq bəncə. Yəni, ən əsası insanlar daha çox qlobal problemləri oxumağa, biraz şiddətli hadisələri oxumağa meyllidirlər. Bu da onların psixoloji sorunlarından irəli gəlir ki, yenə dedim ki, bu intihara təşviş edən bu saytlarda əlamətlərdir, bəli. Hacı, bəs Peyğəmbərimizin yəni, bu haqda hansısa hədisləri varmı? Yəni, əgər varsa, məsələn, nələr nəql olunub? Hədislərdə əvvədi əzab vəd olunur, amma əgər o psixoloji durumu yerindədirsə, insan yəni psixi baxımdan hansısa bir qeyri-adekvat vəziyyətdə olarsa, o təbii ki, güzəşt olunur o insanlara. Amma şuurlu şəkildə bu qərarı verən insanlar zəiflik göstərmiş olurlar və ona görə də mən də tamamilə razıyam ki, buna görə cəmiyyət də məsuliyyət daşıyır. Elə intihar edən özünü qınamaqla kifayətlənməməli. Hər bir cəmiyyətin fərdi, hər bir üzvü, onun əhatəsində olan insanlar, psixoloqlar yazır, din xadimləri də tutaq ki, danışır, mütəxəssislər danışır, amma bunu insanlar da mütaliə edib başqalarına təsir etməyi bacarmalıdırlar. Siz bunu tək 5 nəfərin, 3 nəfərin öhdəsinə qoymaq olmaz. Ona görə bizim dinimiz fikir verirsə nə qədər ictimai dindir. Tutaq ki, fərdi ibadət olan namazı belə deyil, məsciddə qılın. Çünki sosiallaşma, ifrat individualizm, özünə qapanma, fərdi, mənfəətpərəstlik hissləri gətirir bazı nəticələri çıxarır. Sosial bir mühitdə insanların sosiallaşdığı bir halda bir-birilə sıx əlaqədə, münasibətdə olduğu bir durumda bu hallar az olur. Çünki insanlar bir-birindən xəbərdar olur. Hədislərdə qeyd olunur ki, insanların malınızla, sərvətinizlə təmin edə bilməzsinizsə,
təbəssümlə, gülər üzlə təmin edə bilərsiniz. Sadəcə bir diqqət, bəzən birinə bir zəng etmək, mesaj yazmaq, halını soruşmaq belə. Ən azından təsəlli vermək. Təsəlli vermək, hətta intihar qərarını dəyişə bilər. Laqeydli sosial şəbəkələrin və bu sosial medianın ümumiyyətlə yaratdığı bu laqeydli əlaqələrə, ictimai münasibətlərə zərbə vuran bir situasiyadır və belə bir vəziyyətdə ictimai münasibətləri bərpa etmək lazımdır. İnsanların bir-birinin evinə getməsi, görüşməsi, dinimiz deyir, əl verib görüşməyin filan qədər savabı var, təbəssümlə görüşməyin. Bu nə üçündür? Ona görə ki, insanlar bir-biri ilə ünsiyyətdə olduqda, bir-birilə rahat dərd bölüşə bilərlər. Məsələn, dinimiz deyir, eyb açmayın, kimisə qeybətin etməyin. Cəmiyyətdə bilirsiniz, bəzən insanlara o sayğısızlıq, baskı, hamını qınamaq xüsusiyyəti belə hallara səbəb olur ki, insan qorxduğundan bir dərdini demək adam da tapmır ki, o da məni qınayacaq. Ola bilər, üzümə güləcək, arxamca deyəcək, bunda filan problemlər var. Yəni, cəmiyyət bir-birinin sirrinə məhrəm olmağı bacarmalıdır insanlar, bir-birinin dərdini çəkməyi bacarmalıdır. Peyğəmbərimizdən soruşdular ki, Allaha ən yaxın bəndə, abid bəndə kimdir? Bilirsiniz ki, abid ibadət sözü ilə eyni kökdən. Gözlədilər ki, Peyğəmbər deyəcək, ən çox namaz qılan, oruç tutan, Quran oxuyan Peyğəmbər buyurdu ki, cəmiyyətə daha çox faydalı olan. Bizim Allaha yaxınlığımızın meyarı da başqa insanlarla həmdərd olmağımız. Və bilirsiniz, bu həyatın ilk növbədə zövqə ilə özümüzə qayıdır. Biz təkcə başqaları uğrunda fədakarlıq edəndə ən böyük zövqə özümüz alırıq. Və keçmişdə bu daha yaxşı idi indikinə nisbətən. Dünyanın hər bir yerində təəssüflər olsun ki, o ictimai münasibətlər zədələnib, ailə institutunda müəyyən problemlər var. Bəli, valideynlər təkcə nəsihətlə yox, davranışla örnək olmalıdır. Biz bəzən tamam fərqli davranırıq, zorakılıq edirik. Uşağın gözü qarşısında valideynlər bir-birinə mübahisə edirsə, bir-birini təhqir edirsə, sonra ona nə qədər nəsihət etsən, onun təsiri olmayacaq. Ona görə də əsas gördüyünə inanır uşaq, bu eşitdiyinə yox, gördüyünə əməl edir. Ona görə bu proses ailələrdən başlanmalıdır və cəmiyyətdə də münasibətlər özü isti olarsa və dinimiz də buna təşviq edir, psixologlar da bunu deyir ki, bir diqqət, bir təbəssüm, bir hal-əhval tutmaq bəzən bu kimi faciələrin qarşısını ala bilər. Aydındır. Tamaşaçılarımızın diqqətini çatdırım ki, verilişimiz canlı yayımlanır. Əgər suallarınız olarsa, Səs TV-nin Facebook və YouTube səhifəsindən qonaqlarımızı ünvanlaya bilərsiniz. Cəmilə xanım, sizə yəni intihar etmək qorxusu ilə müraciət edənlər olubmu? Ən çox hansı yaş kateqoriyasında olan insanlar olub? Onlara hansı təlimatları vermişsiniz? İstəyirdik bu qədər bir qədər də bu barədə danışasınız. Aha. Təbii ki, bu haldan qarşılaşan, yəni müraciət edən bizə təkcə mənə deyil, digər psixologlara müraciət edənlər sayı az deyil. Amma onlar tam zamanında müraciət edirlər. Çünki bir problemlə qarşılaşırlar və onları dinləyən, anlayan bir insan olmadığı zaman bir psixologa müraciət edib, bir mütəxəssisdən fikirlərini bölüşüb fikir alırlar. Yəni, bu yaş kateqoriyasını söyləyə bilərəm ki, hər insanda fərqlidir, amma 18-28-30 yaş aralarında daha çox insan rastlaşır bu hallarla. Yəni, yeniyetməlik dönəmi və yetkinlik dönəmi fasiləsində olan, yaş kateqoriyasında olan insanlar da müraciət edir. Təəssüf ki, o anda onların düşünmə intiharı edən zaman onların düşünmə qabiliyyəti itir. Çünki onlar düşünə bilmir artıq. Yəni, düşünmə dayanır. Və biz o zaman onlara, hətta bəzən söyləyirlər ki, mən özüm psixologdan əlavə konfliktologam və bəzən bunu söyləyirəm ki, bir insan artıq o yola sövq edibsə, o insana zaman lazımdır. O insan öz beyni işləsin və o insan düşünmə qabiliyyəti geriyə qayıtsın. O insan düşünə bilsin nə etdiyini. O insan düşünə bildiyində, o insana biraz psixoloji yardım etdiyində və yaxud dəstək olduğunda, bayaq dini baxımdan söylənildi bunlar, təkrar etmək istəmirəm, psixoloji olaraq yardım olunduqda və yaxud bir dəstək olunduqda həmin insan bu yoldan geri dönə bilir. Çünki həmin insanın ən çox dəstəyə və həmin insanın ən çox anlaşılmağa ehtiyacı var. Sevgisizlik duyğusu, belə deyək. Çünki ailəsindən görmədiyi sevgini başqalarında axtarır, başqalarında o sevgini tapa bilmir. Artıq bu zaman qəlb qırılır, depresiya yaranır, yalnızlığa sövq olunur və daha da depresiya böyüdükcə təəssüf ki, bu faktora gətirib çıxarır. Və ən əsası bunu vurğulayım ki, qınaq hər zaman var. Hər kəs bir insanın haqqında fikir bildirə bilər, amma bir insanı qınaya bilməz. Hər kəs mənfi müsbət nə isə söyləyə bilər, amma tənqid, təhqir etmək nə din baxımından düzgün hesab edirəm, nə də psixoloji baxımından düzgün hesab edirəm. Bəs sən insanlara hansı məsləhəti verərdin, hansı tövsiyələr edərdiniz ki, yəni belə yollara əl atmasına çəkinsinlər, yəni gözlərinin önünə gətirdiklər andı? Aha, yəni intihar heç bir zaman çıxış yolu olmayıb. İntihar edən şəxslər
intihar etməyi düşünən şəxslər belə deyim. İlk öncə onu düşünməlidirlər ki, bir problem varsa onun həlli də var. Əgər o həll yoxdursa, deməli problem də yoxdur. İnsan problemlərini danışaraq, düşünərək və məntiqlə həll edir. Və hər bir insanda Allah göz verir baxmaq üçün, ağıl verir düşünmək üçün və öz həyatının senaristi olmaq üçün. Yəni, hər birimiz, bayaq Hacı bəy də söylədi, hər birimiz öz həyatımızın rejissoruyuq, hər birimiz öz həyatımızın senaristiyi. Şükür Allaha, Allah hər birimizə ağıl verib düşünmək üçün, göz verib baxmaq üçün və biz özümüz ilk öncə bunu düşünməliyik ki, biz düşünərək, biz düzgün addım ata bilərik. Biz hər şeyin üstəsindən gələ biləcək gücdə və iradədəyik. Hər bir insan bunu düşünsə, özünə güvənsə, təbii ki, hər bir problemin arxasında öz güvənsizlikdə daha çox dayanan faktorlardan biridir. Bu öz güvənsizlik zəif iradəyə malik edir insanı və bu zamanda belə yollar çıxış yolu hesab olunur. Hər bir insan özünə güvənsə, özünə dəyər versə, özünü anlasa, özünü o qiyməti versə, düşünürəm ki, belə hallar da sayı azalar. Yəni, düşünün ki, intihar etməklə siz ruhən, belə deyim də, cismən özünüzdən qurtulursunuz. Amma siz bu problemlə qarşılaşdığınız zaman həmin problemi həll etmək üçün çıxış yoluna vaxt sərf etsəz. Təbii ki, bu problem həll olunacaq. Çünki həll olunmayan problem problem sayılmır. Mən hər zaman söylüyorum, əgər bir həkim sizə dərman yazırsa, deməli, bu sizin üçün faydalıdır. Siz bunu qəbul edirsiniz. Psixoloji cəhətdən də siz psixologa müraciət edirsiniz və psixolog sizə terapiyalar tətbiq edir. Terapiyalar zamanı siz nəticə görürsünüz və düşünürsünüz ki, intihar artıq bir çıxış yolu deyil. Demirəm ki, sırf mütəxəssislər müraciət etmədilər. Sadəcə həmin insanlar öz doğma bildiklərinə, yaxın bildiklərinə, ailə üzvlərinə də problemləri varsa bölüşməlidir, danışmalıdır ki, o problemdə ən azından daxili yorğunluq baş verməsin. Elmi dildə desə, həmin insanda daxili yorğunluq, aqresiya, stres, gərginlik artdıqca həmin insanı bu intihara sövq edir. Və bu sayda çox təəssüf edirəm ki, gündən günə artır. Düşünürəm ki, hər bir insan bunu düşünməmişdən öncə problem varsa onun həlli olduğunu da düşünməlidir. Ən azından bunu gözünün önünə gətirməlidir. Əlbəttə ki, ən azından cəhdlər etməlidir. Bu problemin kökü qaynağı nədir, onu necə həll etmək olar. İstər özü, istər ailə üzvlərinə, istər bir mütəxəssisdən yardım ala bilərlər. Aydındır. Hacı, belə bir sual vermək istəyirəm. Yəni, elə intiharın bəyəl qeyd etdiyiniz Quranda pislənməsindən bağlı. Yəni, bunu artıb dün cəmiyyət də bilir ki, yəni bu Quranda heçsə bir mənalı qarşılanmır. Bəs xəstəliyə dözməyib özlərini öldürənlər necə? Hətta xəstəliklə də bağlı. Bilirsiniz, əlbəttə vəziyyətin çətinliyini anlamaq olur. İnsan bəzən fiziki olaraq ağrılar çəkir. Amma bilirsiniz, düzgün baxış olarsa hər bir problemə, mən tamamilə Cəmilə xanımdan razıyam ki, problemlərin baxış bucağı düz olarsa, hər bir problemdən bir çıxış yolu var və insan kifayət qədər, bilirsiniz, Allah tərəfindən də o güclə təmin olunub ki, həyat sınaqlarına, sinə gələ bilsin. Allah insanı yaradıbsa, ona lazım olan potensialı da verib, verməmiş. Gücü çatmayan, Quranda ayədə Allah buyurur ki, insanı gücü çatmayanla yükləmərik. Hər bir halda, hər bir hadisə qarşımıza çıxıbsa, deməli, mənim gücümə adekvatda uyğun bir hadisədir. Mən onunla bacara bilərdim, o çətinliyin içindən bir asan çıxış yolu tapa bilərdim. Xəstəlik də elə Qurani kərimdə peyğəmbərlərin haqqında danışılır. Məsələn, bunu bir nağıl kimi Allah nəql eləmir. Həzrəti Yusif quyunun dibində idi və onu oradan çıxardılar. Biz bu güclü iradədən xəbər verir ki, insan quyunun dibində tək buraxıldıqda belə ümitsizliyə qapılmır və lazım olduğu təqdirdə Allah kim əlilləsə onu oradan xilas edə bilər. Bu, əslində onun problemə yanaşmasının nəticəsidir. Məsələn, rəmzi olaraq deyir, Həzrət İbrahim o da atıldı, o da onu yandırmadı. Burada rəmzi mənalar da var ki, yəni insan iradəsi ilə təbiətə belə qələbə çala bilir. İnsan Allaha təvəkkül edərsə, təvəkkül etməyin də mənası bu deyil, problemlərə təslim olaq. Problemlərin həllində çalışaq, amma eyni zamanda bilək ki, Allah qüdrətlidir rolu çox ola bilər. Nə üçün Allah Quranda tez-tez deyir ki, Allah hər şeyə qadirdir.
Özünü tərif etmək üçün demir. Yəni sizin arxalanacağınız bir qüvvə var ki, o onun qüdrəti çoxdur və arxalanaraq ona arxayın olub lazım olan addımları atın, situasiyadan çıxmağa çalışın, ümidinizi heç zaman itirməyin. Yəni bu haqda kifayət qədər Quranda ayələr var və Həzrət Əyyub haqqında da xəstəliklə bağlı. Quranda var ki, o hər şeyini itirdi, sağlamlığını da itirdi, amma Quranda onun duası nəql olunur. Deyir, İlahi mənə çətinlik üz verib və sən rəhimlərin rəhimlisisən və biz deyir ona nicat verdi. Yəni daxili aramlığı qorumaq müəyyən mənada ümitsizliyə qapılmamaq vəziyyətdən çıxış yoldu çox zaman və bunun üçün də həm cəmiyyət məsuliyyət daşıyır, həm bir daha deyirəm, insanın özünün mənəvi durumunun bu məsələlərə təsiri var. İnsan cəmiyyət də onun hərəkətlərini müsbətə doğru hərəkətlərini stimullaşdırmalıdır, onda ümid qığılcımları yaratmalıdır. Ona görə deyirlər, dərdinizə elə adama deyin ki, bədbin insan olmasın. Bəzən dərdləşəndə daha da dərdimizi ağırlaşdırır bəzi insanlar. Ona görə də pozitiv enerji götürməyi də bacarmalıdır insanlar. Sual da vermək istəyirəm. Bəs komaya düşmüş bir insanın, yəni öz yaxınlarının icazəsi ilə, yəni aparatdan ayrılması, yəni necə? O barədə biraz fikirlər müxtəlifdir din alimləri arasında da. Son dövrlərdə indi mənim istinad edəcəyim bu saat bir mənbə yoxdur. Müəyyən buna icazə verən görüşlər də eşitmişəm. Amma klassik fikir bundan ibarət olub ki, bunu indiyə qədər dini baxış bundan ibarət olub ki, bunu etmək hər bir halda yol verilməzdir. Amma müasir görüşlərin içində buna imkan verən, icazə verən dini hökmlər də var. Əlbəttə, yenə deyirəm, hal-hazırda istinad edəcəyim ki, amma mən yaxınlarda bir yerdə oxumuşdum ki, artıq bu məsələ ilə də bağlı fərqli baxış var. Aydındır. Cəmil xanım, ölkəmizdə son dövrlərdə yaşanan bu ümumiyyətli internasiyalarından biri də pandemiya şəraiti ola bilərmi? Yəni, biz bilirik ki, bir ildən artıqdır ki, bu pandemiya şəraitindəyir və bəzən insanlar özünə sıxılır, qapalır. Yəni, bu da hər hansı bir təsir ola bilərmi intiharlara? Təbii ki, ilk danışdığım zaman vurguladım ki, bu karantin müddət ərzində bu pandemiya ilə əlaqədar olan insanlarda çox gərginlik və stres baş verdi. Çünki həmin insanlar işsizlik yaşadı, həmin insanlar ailə daxili münaqişələr artdı, həmin insanlar daxili gərginlik keçirdi, hətta xəstəlik qorxusu bu koronavirusdan qorxu yarandı insanlarda, təşviş yarandı, panika yarandı və təbii ki, bunların da bu intiharı çox böyük təsirləri oldu. Ən çox da vurguladığım kimi stresin və bu belə deyim, pandemiya müddətin ərzində olan gərginliyin insan psixologiyasına çox mənfi təsir oldu və intihar faktorları da düşünürəm ki, bəziləri istisna olmaqla, bəziləri sırf bu yöndə baş verib. Aynındır. Hacı, belə bir sual vermək istəyirəm sizə. Ümumiyyətlə, özünüz həm də ilahiyyatçı alimsiniz. Yəni, intihara meyl edən insanlara nə kimi tövsiyə verərdiniz? İntiharı meyl edən insanlar psixologa yanaşıb bizə də müraciət edirlər bəzən. Və olub belə faktlar olub ki, fikrindən daşındıra bilmişik. Yəni və sonra da uğurlu insan da olublar və qeyd edirlər ki, mən o vəziyyətdən bu söhbətlərin hesabına çıxdım. Bilirsiniz, bütün peyğəmbərlər insanlara bu müjdəni verir ki, insan əbədi bir varlıqdır. İnsanın həyatı dünya həyatı ilə məhdudlaşmır. Dünya həyatı böyük bir əbədiyyətə hazırlıq mərhələsidir və insan ruhən böyümək üçün doğulur. İnsan həyatının son günündə insanlıq potensialını tam reallaşdırmış olmalıdır. Yəni, bizə potensial nə qədər verilibsə, ömür onun üçün ki, bu potensialımızı reallaşdıraq və heç şübhəsiz ki, bu həyatda hər şey bizim istədiyimiz kimi cərəyan etməyəcək. Buna əvvəlcədən hazır olmalıyıq və o situasiyaları, müxtəlif hadisələri öz xeyrimizə çevirməyi bacarmalıyıq. O necə olur? Ona lazım olan reaksiyanı verməli. Hadisənin içində batmamalıyıq. Bir qədər hadisə yuxarıdan baxmağı bacarmalıyıq, biraz zamanı qabaqlamalıyıq və nəticədə insan dünyadan köçdüyüdə Allaha qovuşur və Allahla əbədi qalır. Bunun mənası o demək deyil ki, biz dünya həyatından soyuyaq. Əksinə, əbədiyyəti düşünən insan həmişə pozitiv olur. Bilir ki, qarşıda sonsuz bir həyat dayanır və bu həyatın heç zaman sonu olmayacaq və bu sonsuzluğa hazırlaşmaq üçün mən bu dünyada məsuliyyətli yaşamalıyım.
yaşamalıyam, cəmiyyətin məsuliyyətini, övladlarımın, ailəmin, digərlərinin məsuliyyətini hiss etməliyəm. Can insana verilən bir əmanətdir. Bütün sıxıntılardan keçib, nəhayət ki, böyüyərək, təmizlənərək Allaha qovuşmağımız lazımdır. Və bütün Allah dostları, övliyalar da fikir versəniz, Allaha əziz olan insanlar da bu çətin mərhələləri keçib və çətinlik heç də cəza deyil, çətinlik bəzən mükafatdır. Biz bəzən övladlarımızı çətinə salmalıyıq ki, onların içində olan daxilində gizlətdikləri o potensiallar, istedadlar üzə çıxsın. Ona görə də düşünürəm ki, həyat fəlsəfəsi düz olmalıdır. Mən nə üçün varam? Hara gedəcəm, haradayam və nə etməliyəm? Bu suallara ailədə də, məktəbdə də, cəmiyyət içində də düzgün suallar tapmaq lazımdır və maarifləndirmə səviyyəsi də yüksəlməlidir, maarifləndirmə işi daha da gücləndirilməlidir. Ancaq belə deyək, böhranlı vəziyyətdə toplaşmamalıyıq. Ümumiyyətlə hansısa bir problem ortaya çıxanda yox, həmişə cəmiyyətlə ziyalılar arasında bir körpü olmalıdır insanlar. Bu, burada öyrəndiyi fikirlərini başqalarına bölüşməlidir. Yəni, həyatda biz başqalarına faydalı olduğumuz qədər dəyərli, Allaha daha yaxınıq və dünyanın çətinlikləri belə, bəzi quşlar haqqında danışırlar, deyir ki, onlar balaları müəyyən bir yaş dövrünə çatanda, onları uçmaq öyrətmək üçün onları dimdiyində havaya qaldırıb, buraxırlar və o havada qanat çalır, yorulduğunu yenidən tuturlar. Təxminən Allah da bizimlə belə davranır. Əgər onu etməsə, zahirən biz baxanda bunu bir qəddarlıq kimi görə bilərik. Amma o ananın məhəbbətindən doğur. Çünki o həmişə yerdə qalarsa uçmağı bacarmayacaq. Və Allah da bizimlə bu problemləri bu şəkildə davranır ki, o problemlər vasitəsilə bizi yetkinləşdirsin. Bu dünya görüşünə sahib olsaq düşünürəm ki, heç zaman sarsıntıya düçar olmarıq. Cəmilə xanım, bəy alam pandemiyanı qeyd etdiniz. Yəni, sizcə müharibənin də bu amillərə təsir oldu mu? Yəni, bizdə artıq, yəni, məlumata da yayılmışdı, bir-iki nəfər qazi də yəni, intihar etmişdi. Yəni, istədik bu barədə də fikirlərinizi alaq. Təbii ki, müharibə dönəmi yaşanan situasiyalar barədə biz sadəcə efirlərdən və yaxın bildiklərimiz insanlardan eşidirik. Amma təəssüf ki, o anda baş verən hadisələr, baş verən sarsıltı, baş verən panika bu barədə çox məlumatımız dərinliyi ilə yoxdur. Çünki o insanlar həddindən artıq stres və gərgin bir situasiyanın içindədir. Biz bunu sözlərlə və yaxud duyğularla ifadə edə bilmərik. Onların yaşadığı o sarsıntı, gözlərinin önündə baş verən hadisələr, onları buna sövq edə bilər. Bəlkə də göz önündə hər hansısa bir insanın şəhid olması, göz önündə baş verən hər hansısa bir situasiya həmin insanı buna sövq edən amillərdən ola bilər. Çünki həmin insan hər daim onu xatırlayır, hər daim o düşüncə onun beynindən getmir və hər daim göz önünə gəlir o hadisələr və o da bu düşüncələrdən qurtulmaq üçün bir çıxış yolu axtarmaq əvəzinə, bir belə deyim, çıxış yolu tapmaq əvəzində təəssüf ki, intiharı seçir. Və bununla əlavə söylədiniz müharibə dönəmi. Təbii ki, burada şəhid ailələri, şəhid xanımları, şəhid nişanlıları və bir neçə situasiya ilə qarşılaşmışam şəhid xanımlarının intiharı sövq etməsi olub. Yəni, həmin xanımların sevdiyi şəxs arasında. Yəni, barışmayıb da artıq. Bəli, olan hadisə ilə barışmayıb. Bu sözləri demək həqiqətən çox duyğulandırıcıdır. Yəni, çətindir bizim üçün bu mövzu barədə ətraflı danışmaq. Yəni, şəhid ailələrinin, şəhid xanımlarının daha çox bu dönəmi qəbul edə bilməməsi, bu stresi yaşaması və hətta həmin insanın qovuşmaq amacılı düşünürlər ki, o tərəfdə yanaşırlar ki, mənim yoldaşım şəhid oldu, nişanlım şəhid oldu və mən intihar edərək onun yanına qovuşacam. Bu perspektivdən baxırlar məsələlərə. Bu necə, düzgündür mü hacı? Tamamilə yanlışdır. İnsan intihar etməklə... Biz 20 yanvar hasilərində ilhamla fərziyyəndə timsanla bunu götürə bilərik. Yəni. Müzakirə mövzusu olub. Mən heç kəsi qınamaq istəmirəm. Mətlə belə qınamaq adətim də yoxdur. Amma hər bir halda biz insanlara anlatmalıyıq ki, şəhidliyi zirvəsinə intiharla uzalmaq olmaz. Ona görə də bu biz bizə ayrılan həyatı yaşamalıyıq. Şəhid evlərinə çox dəvət olunuram xüsusilə. Analar təsəlli üçün dəvət edir. Mən həmişə deyirəm ki, şəhid ailələrinə təsəlli yox, müjdə verməyə gedirik biz. Yəni, təsəllini bir bədbəxt insana, biçara insana verərlər. Biz şəhid ailələri, təbii ki, ayrılıq qəmi var, başa düşürük insanlıq və amma doğrudan da biz hamımız bir gün dünyadan köçəcəksə, şəhid öz şəhadəti ilə ən
uca əbədiyyət zirvəsini qazanır və valideynlər üçün övladın xoşbəxtliyi önəmlidirsə, həyat yoldaşı üçün öz həyat yoldaşının xoşbəxtliyi önəmlidirsə, din bunu izah edir ki, o artıq xoşbəxtdir və sən də sənə ömrülən, ayrılan ömür payını layiqli yaşayandan sonra insan hər birimiz dünyadan köçəcək və dinimiz bizə vəd edir ki, hamı Allahın huzurunda toplanacaq və sadəcə bizə ayrılan o həyat müddətini səbirlə, dözümlə davam etdirməli və intiharla şəhidə qovuşmaq istəyi tamamilə yanlışdır. Cəmrə xanım, intihar edən insanlar peşman olurmu? Yəni istərdi bu məqamlara toxunardınız. Yəni yaralanan insanlar. Bəli, istər istəməz yəni son anda xilas olmalı. Bəli, son anda xilas olan insanlar təbii ki, bu atdığı addımdan peşman olduqları faktorlarla qarşılaşmış. Niyə mən bunu etdim? Niyə mən bu yolu seçdim? Çünki o anda bayaq vurğuladığım kimi, o anda düşünməsini itirirəm insan bu addımı atdığı zaman. Sağlam bir şəkildə düşünə bilmir, sağlam bir şəkildə məsələyə yanaşa bilmir. Amma artıq özünə gəldiyi vaxt düşünür ki, mən böyük bir səhv etdim. Mən niyə bu addımı atdım? Yəni, bu faktorlarla da qarşılaşmaq mümkündür. Buyurun. Aydın. Bizə izləyicilər tərəfindən suallar ünvanıb. Həm sizə, həm də psixologunuza yəni, suallar var. İstəyərdim onlara keçid alaq və daha sonra mövzuya qayıdarıq. Belə bir sual var. Toral Bəşirov adlı izləyici belə bir sual verir. Dindar adam intihar etsə cənnətə düşə bilərmi? Xeyr, təbii ki, dindarlıq ya qeyri-dindarlıq insanın davranışına, əməlinə, rəftarına bağlıdır. Dindarlıq bir status titul deyil ki, hansısa bir imtiyaz kimi dəyərləndirilsin. Deməli, dindara intihar etmək olar. İnsana intihar etmək qadağandır. Bunu həm din qadağan edir, həm rasional həyata yanaşdıqda baxırıq ki, bu düzgün addım deyil. Ona görə də istər dindar, istər kim, digəri intihar etməsi yanlışdır. Sabir Məhmədov belə bir sual verir. Namaz qılmaq insan psixologiyasına necə təsir edir? Namaz qılmağın təbii ki, əgər bilirsiniz, çox namaz qılanlar bizə misal çəkə bilərlər ki, göstərə bilərlər ki, namaz qılır amma davranışına təsir göstərmir. Biz heç bir insanı örnək olaraq təqdim edə bilmərik, amma namazın xüsusiyyəti haqqında Quranda qeyd olunur ki, həqiqətən namaz insanı pis işlərdən uzaqlaşdırır, çirkinliklərdən uzaqlaşdırır. Digər yerlərdə deyir ki, həqiqətən qəlblər Allahı yad etməklə sakitləşir. Və namaz Allahı yad etmədi. Ona görə də hər gün dəstəmaz alıb Allahın huzurunda dayanan insanın ürəyinə bir aramlıq gəlir. Əgər namazı düzgün şəkildə icra edirsə, şübhəsiz ki, bir ibadət edən insan kimi də bunu deyə bilərəm ki, ən çıxılmaz situasiyada belə insan ibadətdən sonra bir aramlıq əldə edir. Çünki bu Quranın vədidir ki, qəlblər Allahı yad edəndə sakitləşir. Və namaz da Allahı yad etmənin təzahürüdür, ən böyük ibadətdir. Ona görə namazın bu məsələlərə müsbət təsiri var. Daha bir sual var, istəyərdim onu sizin diqqətinizə çatdırım. Niyə ən çox gənclər intihar edir? Yəni, izləyicimiz belə bir sual yazıb. Ümumiyyətlə, biz psixologlar hər zaman bunu vurğuluruq ki, yeniyetməlik dönəmi bir insanın həyatında ən həssas bir dönəmdir. Həmin uşağın, həmin belə deyim, yeniyetmənin gəncliyə addım atdığı dönəm ən həssas dönəm olduğu kimi də onda yaranan stres, onda yaranan gərginlik onun hər daim, illər sonra da özünü bürüzə verir, hər zaman söylürlər. Bəzən 30 yaş kateqorisində insan belə müraciət etdiyində söylür ki, mənim 17-16 yaşımda yaşadığım bu situasiya hələ də mənim yadımdadır. Çünki o müddət ərzində yaşanan hər bir vəziyyət, hər bir hadisə insanın yaddaşında qalır. Yaddaşında qalır, çünki həmin insan həmin problem vaxtında həll olunmur. Zaman keçdikdən sonra özünü büruzə verir. Yeniyetməlik dönəmi ailədən şiddət, istər fiziki şiddət, istər psixoloji şiddət, istər həmin yeniyetmədə yaranan özgüvənsizliyi, istər belə deyim, cəmiyyətdə yaranan həmin insana təsiri və s. və ilaxır, bu mövzu daha dərindir. Bu, təbii ki, zaman sonra özünü bürüzə verir və təəssüf ki, gənclik dönəmində bu intihar faktları artır. Çünki, belə desək, gənclik dönəmində yeniyetməlik dönəmindən sonraki addımdır. Yeniyetməlik dönəmi həll olunmayan problemlər özünü gənclik dönəmi göstərir, gənclik dönəmi isə təəssüf ki, intiharı sövq etmələrin sayı daha çox olur. Daha bir sual var. İntihar kriminal xəbərləri insanlara necə təsir edir? Təbii ki, mənfi təsir edir. Məsələ toxundu. Aha, yəni, təbii ki, mənfi təsir edir. Əsasən, insanlarda bu yöndə, məsələn, biz psixologlar, dindarlar din baxımından, psixologlar psixoloji baxımından insanları maarifləndirməlidirlər ki, bu düzgün çıxış yolu deyil, bu düzgün yanaşma tərzi deyil. Hər birimiz qəbul etməliyik ki, həyatda çətinliklər var. Hər birimiz bu çətinliklərlə qarşılaşa bilərik. Biz, hətta bizə də bəzən sual verir, psixologlar qarşı, təbii ki, hər birimiz qarşılaşırıq. O demək deyil
ki biz psixoloquq, heç bir problemlə qarşılaşmırıq. Təbii ki qarşılaşırıq. Önəmli olan həmin problemi həll yolu tapmaq və həmin yaşadığımız situasiyadan dərs çıxarmaq, nəticə çıxarmaq. Bu önəmlidir. İnsanlar bunu dərindən düşünməyi bacarmalıdırlar ki, problem varsa onu həll etmək üçün də çalışmaq lazımdır. Hazır belə bir sual var sizə. Doğularkən ölən və ya körpə yaşda olan ölən uşaqların alın yası kimin əlindədir? Biz ölümün təbii səbəbləri var. Biz bəzən birbaşa hər bir şeyi səbəbsiz olaraq Allaha bağlayırıq. Yanlışdır bu. Bunun elmi izahı var. Ölümün təbii səbəbləri var və o səbəblərin nəticəsində insan dünyasını dəyişir və Allahın da müjdəsi var bu insanlara ki, insan körpə yaşında məsumdur və heç bir günah etmədən dünyadan köçür. Hətta belə qeyd olunur ki, həmin o uşaq öz valideynlərinə şəfaət edə bilir. Yəni, öz valideynlərinin bağışlanması diləyə bilir. Yəni bunu da bu bəlaya düşər olan insanlar da anlayır ki, onun övladı məsum olduğuna görə Allahın rəhmətindədir və öz valideyninin də o rəhmətə qərq olması üçün dualar edir və axirət aləmində o övladlarının, uşaqların yeri cənnətlidir. Hədislərdə qeyd olunur ki, onlar cənnətə gedər və öz valideynləri də özləri ilə bir yerdə aparar. Cəmrə xanım, sizə belə bir sual var. Psixoloq xanım özü namaz qılırmı, yaxud pasiyentlərinə tövsiyə edirmi? Yəni bu, məncə, mən düşünürəm ki, təbii ki, bu fərdə aid bir xüsusiyyətdir. Mən təbii ki, namaz qılan dinə bağlı insanlarla da çalışmışam, onların seçimlərinə də hörmətlə yanaşıram. Bu, biraz şəxsi sual olduğu üçün, təəssüf ki, efir qarşısında bunu cavablamağı düzgün hesab etmirəm. Yəni, sadəcə, mən təbii ki, bu məsələyə düzgün tərzdə yanaşıram. Müraciət edən insanlar da olur, hər birisinə də hörmətlə yanaşıram. Aynındır. Hacı, belə bir sual var. Qəza namazı haqqında mübahisəli fikirlər var. Buna münasibətinizi bildirməyinizi istəyərdik. Bu sual bu mövzu ilə əlaqəli olmasa da... Bizdə müxtəlif mövzular da var. Namazın hörmətini qorumaq üçün bu sual olacaq ki, qəza namazları insan hansı yaşında namaza başlayıbsa, yəni 15 yetkinlik yaşda, hətta buluq dində deyilir, o yaşdan sonra qılmadığı namazların qəzasını yerinə yetirməlidir. Bizə suallar həddən artıq çoxdur və tamaşaçılarımızda, yəni suallar yazdıqlarından dolayı təşəkkür edirəm. Sizə də təşəkkür edirəm. Dəvətimizi qəbul etdiniz, suallarımız ətrafında geniş fikir mübarizə apardınız, minnətdarıq sizə. Tamaşaçılarımızın diqqətini çatdırım ki, bugünkü mövzumuz intiharlarla bağlı idi və studiyamızın qonaqları Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi, ilahiyyatçı alim Hacı Şahin Həsənli və psixoloq Cəmilə Hacıyeva idi. Sağ olun, salamat qalın.